Salam axşamınız xeyir, hörmətli tamaşaçılar. Bugünkü buraxılışda təqdim edəcəyimiz xəbərlərdən bəzi başlıqlar. Azərbaycanla UNESCO arasında müxtəlif sahələrdə əməkdaşlığın gücləndirilməsi istiqamətində ardıcıl irəliləyiş əldə etməyimizdən çox məmnunam. UNESCO-nun baş direktoru Kayşira Matsura. Muğam Aləmi Beynəlxalq Muğam Festivalının ikinci günündə daha bir konsert keçirildi. Konsertdə Bayatı Şiraz və Ras Muğam dəstgahları ifa olundu. Heydər Əliyev fondu növbəti xeyriyyə aksiyasını reallaşdırdı. Fond uşaq evində böyüyən 10 nəfəri mənzillə təmin etdi, 4-ünü evləndirdi. BMT-nin baş katibi Pan Ki-moon dünya liderlərinə müraciət etdi. Baş katib yoxsul ölkələrə yardımları davam etdirməyə çağırdı. İraqa 2003-cü ildən bəri ilk dəfə olaraq turist səfərləri bərpa edildi. Obamalar ailəsi Ağ evin ərazisində bostançılıqla məşğul olacaq. Ləklərin otlardan təmizlənməsi isə Amerika prezidentinə həvalə olundu. Xəbərlərin axşam buraxılışı efirdədir. Martın 20-sində Buta Sarayında Prezident İlham Əliyevin adından ölkəmizdə səfərdə olan UNESCO-nun baş direktoru Kayşiro Matsuranın və Muğam Aləmi Beynəlxalq Muğam Festivalının iştirakçılarının şərəfinə ziyafət verilib. Xəbər verdiyimiz kimi martın 20-sində Bakıda Muğam Aləmi Beynəlxalq Muğam Festivalının rəsmi açılışı olub mərasimdən hazırlanan xüsusi buraxılışa xəbərlərdən sonra baxa bilərsiniz. İlham Əliyev ölkəsinin çox zəkalı və istedadlı şəxsidir. Onu həm milli, həm regional, həm də beynəlxalq səviyyədə yüksək qiymətləndirirlər. Bu sözləri UNESCO-nun baş direktoru Kayşiro Matsura Azərbaycan televiziyasına eksklüziv müsahibəsində deyib, qeyd edib ki, UNESCO-nun mədəni irs siyahısında Azərbaycanın 3 mühüm abidəsi var və xalqımız bununla fəxr edə bilər. Mr. Matsura, welcome to Azerbaijan. Cənab Matsura, Azərbaycana xoş gəlmisiniz. Sizi Azərbaycan televiziyası adından salamlayırıq və bizə vaxt ayırdığınız üçün təşəkkür edirik. Ölkəmizə tez-tez səfər edirsiniz. Bakını bu dəfə necə gördünüz? Daha çox hansı sahələrdə inkişaf nəzərə çarpır? UNESCO-nun baş direktoru kimi mən Azərbaycana ilk dəfə 9 il bundan öncə o vaxtki prezident Heydər Əliyevin dəvəti ilə səfər etmişdim. Səfərim Dədə Qorqudun 1300 illiyi ilə əlaqələr gerçəkləşmişdir. Festivalda iştirak etməkdən zövq aldım. Eyni zamanda mən Bakını da gəzdim. Daha sonra mən 2005-ci və 2008-ci illərdə səfər etmişdim. Ümumilikdə mən Azərbaycana 4 dəfə səfər etmişəm və hər dəfə buraya səfər edəndə mən infrastruktur, o cümlədən şəhər salma işlərində böyük inkişafın şahidi olmuşam. Son illər ərzində Azərbaycan iqtisadiyyatında illik olaraq 20%-dən də çox artım müşahidə etmişəm. Bu, özünü infrastrukturun böyük inkişafında bir üzə verir. Ən çox təsir bağışlayan məqam isə ondan ibarətdir ki, Dünya Bankının statistikasına görə Azərbaycanda yoxsulluğun dərəcəsi 49%-dən 13%-ə düşüb. Keçmişdə Azərbaycan əhalisinin demək olar ki, yarısı yoxsulluq içərisində yaşayırdı. İndi isə bu rəqəm 10%-dən bir qədər artıqdır. Bu, yoxsulluğun aradan qaldırılması istiqamətində əldə olunan böyük nailiyyətdir. UNESCO ilə Heydər Əliyev Fondunun prezidenti, millət vəkili Mehriban xanım Əliyevanın sıx əməkdaşlığı var. UNESCO-nun qərargahında Parisdə Azərbaycanla yazıcı, alimlər və ədiblərimizlə bağlı bir çox tədbirlər keçirilib. Azərbaycanın təbliği ilə bağlı bir sıra işlər görülüb. Bu əməkdaşlıq barəsində nə deyə bilərsiniz? Azərbaycan və UNESCO arasında müxtəlif sahələrdə əməkdaşlığın gücləndirilməsi istiqamətində ardıcıl irəliləyişin əldə etməyimizdən çox məmnunam. Bu sahələrdən biri indi qeyd etdiyiniz istiqamətdir. Əməkdaşlığımızın gücləndirilməsi istiqamətində biz iki əsas sahədə daha böyük nailiyyətlər əldə etmişik.
Onlardan biri mədəniyyət, digəri isə təhsildir. Misal üçün, Azərbaycan ilk dəfə mən 2000-ci ilin aprel ayında gələndə bu sektorda heç bir iş aparılmırdır. İndi isə sizin dünyaya aid iki məkanınız var. Biri Bakının mərkəzindəki içəri şəhərdir, digəri isə Qobustandır. Şübhəsiz ki, bunların sayı artacaq. Eyni zamanda, qeyri-maddi irsin şah əsəri sayılan muğamınız var. Beləliklə, sizin UNESCO-nun mədəni irs siyasında üç mühüm abidəniz var. Bununla Azərbaycan xalqı fəxr edə bilər. Bundan başqa, müasir incəsənət növlərində, rəssamlıq, ədəbiyyatda irəliləmişsiniz. Ötən gün mən Prezident Əliyev və xanım Əliyeva ilə birgə müasir incəsənət muzeyinin açılışında iştirak etdim. Muzeyin quruluşu mənə böyük təsir bağışladı. Müasir incəsənəti əks etdirir. Eyni zamanda Azərbaycanın müasir sənətçilərinin əl işləri məni valeh etdi. Heydər Əliyev Fondu bir çox ölkələrdə təbii fəlakətlərdə kömək göstərir, dəstək verir. Bugünlərdə Heydər Əliyev Fondu və UNESCO arasında qeyri-maddi mədəni irsin qorunması üzrə strateji hədəflərə nail olmaq məqsədi ilə əməkdaşlıq sazişi imzalandı. Bu haqda danışmağınızı istərdik. Qeyd etmək istərdim ki, Azərbaycan-UNESCO əməkdaşlığında böyük irəliləyişin əldə olunduğunu dəfələrlə bildirmişəm. Bugün Azərbaycan ilə UNESCO arasında əməkdaşlıq həm regional, həm də beynəlxalq səviyyədə inkişaf edir. Xüsusən UNESCO-nun xoşməramlı səfiri xanım Əliyevanın təşəbbüsü ilə. O, xüsusilə qeyri-maddi irsin, məhz muğam və novruz kimi ənənəvi musiqinin, ənənəvi rəqslərin, adət ənənələrin qorunması və yayılmasında maraqlıdır. İki gün bundan öncə xanım Əliyeva və mən yeni bir saziş imzaladıq. Həmin saziş xanım Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondunun qeyri-maddi irsin qorunması istiqamətində Afrika ölkələrinə yardım etməyə hazır olduğunu göstərir. Mən bunu yüksək qiymətləndirirəm, çünki Afrika, xüsusilə də Cənubi Afrika ölkələrinin həqiqətən də beynəlxalq yardıma ehtiyacı var. 2009-cu il Bakı İslam mədəniyyətinin paytaxtı elan edilib. Bununla bağlı paytaxtımızda bir sıra beynəlxalq tədbirlər keçirilir. Onlardan biri Bakı Beynəlxalq Muğam Festivalıdır. Festival barəsində fikirlərinizi öyrənmək istərdik. Çox şadam ki, Prezident Əliyev və xanım Əliyeva ilə birgə mən Muğam Mərkəzində birinci Beynəlxalq Muğam Festivalının açılışında iştirak etdim. Göründüyü kimi həmin festivala digər ölkələrin bir çox muğam mütəxəssisləri qatılıb. Əlbəttə, muğam Azərbaycanın mühüm mədəni ənənəsidir. Dünyanın digər bölgələrindən, Avropadan, Asiyadan da muğam mütəxəssisləri var. Bildiyimə görə, muğamın mühüm dəyərinin necə qorunmasını müzakirə etmək üçün dünyanın 20 ölkəsindən muğam mütəxəssisləri buraya toplaşıb. Vaxtı ilə siz dövlət başçısı ilə birlikdə təməlini qoyduğunuz Beynəlxalq Muğam Mərkəzi artıq bugün Beynəlxalq Festivalına ev sahibliyidir. Bir sözlə, dövlət başçısı ilə sıx əməkdaşlığınız var. Bu əməkdaşlıq barəsində nə deyə bilərsiniz? Qeyd etdiyim kimi, mən Azərbaycana ilk dəfə 2000-ci ilin aprel ayında Prezident Heydər Əliyevin dəvəti ilə səfər etmişdim.
O zaman mən Prezident İlham Əliyev ilə tanış olarkən, o neft şirkətinə rəhbərlik edirdi və bizim səmimi söhbətimiz oldu. Daha sonra 2004-cü ildə onu Paris'te qarşılamaq imkanım oldu. 2005-ci ildə isə mən yenidən Azərbaycana gəldim və İlham Əliyev məni Azərbaycan prezidenti vəzifəsində qarşıladı. İndiyədək biz bir çox şəhərlərdə, Paris'te, Bakıda, New York'da, Moskvada görüşmüşük. Deyə bilərim ki, təxminən 10 dəfə görüşmüşük və hər dəfə səmimi fikir mübadiləmiz olub. Hesab edirəm ki, o ölkəsinin çox zəkalı və istedadlı şəxsidir. Onu həm milli, həm regional, həm də beynəlxalq səviyyədə yüksək qiymətləndirirlər. Azərbaycanla UNESCO arasında əməkdaşlığın perspektivlərini necə görürsünüz? Çox, çox gözəl perspektivlərimiz var. Mədəniyyət və xüsusilə mədəni iş sahələrində əməkdaşlığımızı öncə qeyd etdim. Əməkdaşlığımızın digər mühüm sahəsi isə təhsildir. In 2005-ci ildə mən Azərbaycanın təhsil sistemindəki islahatlara dair xanım Əliyevanın təşəbbüsü ilə keçirilən simpoziumda iştirak etmişdim. O vaxtdan bəri UNESCO Azərbaycan hökuməti ilə təhsil sistemində çox mühüm islahatların aparılması istiqamətində sıx əməkdaşlıq etməyə başladı. Prezident Əliyev mənə dəfələrlə bildirib ki, təhsil yeni dövlət quruculuğun təməlidir və Azərbaycanın təhsil sistemində köklü islahatlar aparılmalıdır. Onun təhsil sahəsinə ayırdığı diqqəti mən yüksək qiymətləndirirəm. Təhsil Azərbaycan cəmiyyəti üçün mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda təhsil çox vacib insan hüququdur. İnsan qaynaqlarına yatırılan ən böyük sərmayədir. Təhsil çox şahəlidir. Və mən çox şadam ki, Prezident Əliyev bu sahəyə daha çox diqqət yetirir. Your current visit to Azerbaijan. Səfəriniz xalqımızın milli bayramı Novruz bayramına təsadüf edir. Şənliklərdə siz də iştirak etdiniz. Necə təəssürat bağışladı? Şənliklər çox xoşuma gəldi və şənliklərdə iştirak etməkdən çox şadam. Rəqslərdən və musiqidən böyük zövq aldım. Ənənəvi əl işləri məni valeh etdi. Onu da əlavə edim ki, 2003-cü il konvensiyasına uyğun olaraq Azərbaycan, İran, Hindistan və digər qonşu ölkələrlə birgə Novruzun namizədliyini qeyri-maddi irsin şah əsərləri sırasına daxil edilməsini təklif edir. Əminəm ki, Azərbaycan buna nail olacaq. Thank you, Mr. Matsura, for your interesting. Cənab Matsura, maraqlı müsahibəyə görə sizə təşəkkür edirəm. Muğam Aləmi Beynəlxalq Muğam Festivalının açılışında iştirak etmək üçün Azərbaycana gələn UNESCO-nun baş direktoru Kaoshiro Matsuranın ölkəmizə səfəri başa çatıb. Heydər Əliyev Beynəlxalq Hava Limanında UNESCO-nun baş direktoru Kaoshiro Matsuranı Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev və digər rəsmi şəxslər yola saldılar. Muğam